Salam, hər vaxtınız xeyir. Gözəl Hüseyin TV izləyiciləri, mən Maksud Mahmudov, faktlarla, sübutlarla bugün yenə mən sükutu pozacağım. Bir, iki gün bundan qabaq mətbuatda dərc olundu ki, bu Seyircan Ramiz Mehdiyevin, deməli, Bakusya Company arvadının erməninin qoyduğu rəhbər həbs olundu. Mən vaxta danışmışdım. Mən yine tekrar onu danışmayacağım, bilirsiniz. Rasim Mamedov. Hamınız bilirsiniz. Pakliçki milyoner, əvvəli maşın təkəri qaraldan. Bunu da faktdan sübut eləmişdim sizə. Bu bir yandan. Məlum olur ki, bunu kim tutdurub? Hamı elə düşündü ki, bu doğrudan da çox insanlara bu Rasim obyektlərini əlindən alıb, zavodlarını əlindən alıb, çox adamlara qanıtdurub. Hamı elə fikirləşdi ki, yəqin ki bunu sağ olsun dövlət, sağ olsun dövlət təhlükəsizlik xidməti, yəni cəmaata qarşı olan behisabçılıq belə bir korrupsiyoneri həbs elədi. Hamı sevindi. Amma iki gündən sonra aid olur ki, aid olur ki, xeyr, Rasim Məmmədovu həbs elətdirib Əliyev İlham. Ramiz Mehdiyevin kürəkəni, mənim uşaqlıq dostum. Ortaya sual çıxır. Görən 12 milyon ilhamın hardan idi ki, dələduzluqla həmin bu Ramiz Mehdiyevin erməni arvadının şəriki Rasim Mamedovdan pul təminatı ilə şikayət edib və bunu tuturlar. Niyə bunu yoxlamırlar ki? Tembol iki dəfə Milli Məclisin deputatı olub həmin o İlham. Əslən məşdaralıdır. Mən onu bir neçə kərəm təkrarlamışam ki, onun rəhmətli atası Əmsiyyən Arbaş nadirindən mən yaxın dost olmuşam. Baxma, özü ilə də yaxın olmuşam. Və atası dansa şərəfsiz olar. Həmin bu İlham Məliyevin atası mənim çiğnimdə məşdaqaya məzarə gedib. Allah rəhmət eləsin, mənim onun işim yox. Sual çıxır ortaya, bu hardan gəldi 12 milyon? Ay İlham, heç keçməyib, mən bir şey deyəcəm, əzləyəcəm. Bəlkə də deyəcəyiz ki, yadınıza gəlirsə, həmin bu İlham çıxdı İlham Əliyevə, öz adaşı prezidentdən, qızla toy eləmək üçün koronavirus dövründə. Çıxdı, yalvardı, ağladı ki, nə olar, bir səhv eləmiş, amma arada bir xoruz da bıraxdı ki, baxar bu mətbuat, gör, nə edəcəm. Ham elə bildi ki, nəsə adaşı prezident İlham Əliyev buna qarşı bir tədbir görəcək. Yax, bu Respublika düzələndi. Mən, əzizləyicilər, sizə bir video göstərmək istəyirəm. Mən həmişə sübutlarla danışmaq istəyirəm ki, sabah mənə qarşı heç kimin iradə olmasın. 2020-ci ildə Dövlət Təhlükəsizlik Xidməti Azərbaycan Respublikası Kömrük İdarəsində, deməli, Enerji Rüsusları İdarəsində yoxlama apardı, orada həbslər apardı. Əvvəl o videonu qoyacağım, baxın. Və dəniz nəqliyyatında Baş Kömrük İdarəsinin Transit Şöbəsinin reisi vəzifəsində çalışan Ceyhun Babayevin rüşvət alarkən cinayət başında yaxalanıb. O, Baş Prokurorluq və Dövlət Kömrük Komitəsi tərəfindən bilgi keçirilmiş əməliyyat tədbirləri nəticəsində saxlanılıb. Qulaq asın. Günün səsi Orqun verdiyi məlumat əsasən xəbər veririk ki, Ceyhun Bayramov, Prezident Administrasiyasının sabiq rəhbəri Ramiz Mehdiyevin qardaşı oğlu Telman Mehdiyevin işçisidir. Belə ki, Telman Mehdiyev hazırda Dövlət Gömrük Komitəsinin Enerji Resursları və Dəniz Nəqliyyatında Baş Gömrük İdarəsinin rəisi postunuzdur. Vəzifəli şəxs kimi Telman Mehdiyev də istintaqa cəlb olunacaq. Məsələ ilə bağlı Günün Səsi Orqun əməkdaşı Telman Mehdiyevin özü ilə əlaqə saxlayıb. Bütün məlumat rəsmi açıqlanıb. Başqa deyəcəyim bir söz yoxdur deyən Telman Mehdiyev danışmaqdan imtina edib. Deməli, əziz yoldaşlar, bir il bundan qabaq deməli kömrükdə
yoxlama aparır DTX, risk girirlər və həmin bu Telman Mehdiyevin mavinini tuturlar. Külli miqdarda rüşvət alan ilə 4 ədə həbs verirlər. Hamı dedi ki, hətta özü də qayıdır ki, dövlət tədbir görsə, Ramiz Mehdiyevin qardaşı oğludur, Telman Mehdiyev. Polkovnik rütbəsində idarə rəisidir. Bir il tamam olmayıb. Bugün, əzlərim, mən heç nəyə başa düşmədim. Valla heç nəyə başa düşmədim. Bu günləri Azərbaycanın prezidenti İlham Əliyev 30 yanvar 2021-ci ildə Mehdiyev Telman general-mayor rütbəsi aldı. Kömürlükdən 3 dənə. Vallahi heç nə başa düşmədim. Qurban olaram sizə Azərbaycan xalqı əziləcəklər. Mirşahin bir vaxt idi ki, Maqsud Mahmudov dəlidir, gicdi, ona qulaq asmayın. Mirfaşə, üzr istəyirəm. Mandaloşka, ondan da üzr istəyirəm. Ondan yox, bu sözümə görə əziləcək, sizdən üzr istəyirəm. Bu necə ola bilər? Siz özünüz düz 9 ay bundan qaba bütün o mən göstərdiyim video, bütün Azərbaycan telekanallarında getdi ki, Ramiz Mehdiyevin qardaşı oğlunun idarəsinin rəis mavini küllüm qınarda rüşvətsə həbs olunur. Və ona da zəng eləyəndə o dedik, bəli, mənim taxsırım var, cəzamı çəkəcəm. Bu necə olur? Ya, ayın 30-u bir il tamam olmayıb general-mayor verdilər. Bu nətər olur, ay əz xalqı, mənə başa salın. Mirfaşə necə deyirdi, Maksuda inanmayın, ağlı yoxdur. Çünki düz deyir də, keyfli İskəndər, düzə həciyəm mən, iskiçan adam deyirəm. Keyfli İskəndər həmişə düz danışıb, ona həmişə pis deyiblər. İlham Əliyev, sizin hüquq mühafizə orqanınız həbs elədir idarə rəisinin işçisini. Buyurun, general-mayor. Bir ailədə nə qədər general olar? Ramiz Mehdiyevin oğlu Kamaləddinin mavini, anası erməni general. Qardaşı oğlu general. Hələn bunu bir yana qoyduq. Mən çox faktarı edirəm ki, xoşlayıram. Həmin bu Telmanın dədəsi kimdir? Ramiz Mehdiyevin qardaşı. Nizami rayonun məhkəməsi. Mən bəlkə yalan deyirəm. Mən tapıb çıxarmışam da. Nizami rayonunun məhkəməsi. Adı da Mehdiyev Nərman Hüseynquluoğlu. Buyurun, əzizlər. Mənə maraqlıdır. Siz mənə deyin. Ay mənim xalqım. Bu nətər olur? Bir ailə ancaq anadan olandan vəzifə üçün mü olub? Bu günləri Milli Məclisin vice-spikeri Adil Əliyev intervyu verir ki, Ramiz Mehdiyev, birinci sağ olsun, məni burada söyləməyin, o sözünə görə sağ olsun. Ramiz Mehdiyev Elmlər Akademiyasını dağıtdı. Spiker bunu deyir bu günləri, vice-spiker Adil Əliyev ki, satıb hər yanı, qarajlar, moykalar, hər yanı satıb. Bu necə olur? Mənə bir dənə cavab verin. Bəlkə mən Maksud Mahmuda yenə səhv danışdım. Yenə yalan dedim, yenə təxribat yönümlü ifadələr işlədirəm. İlham Əliyev, xahiş edirəm sizdən. Mən Azərbaycan vətəndaşı kimi. Mənim barmaqlarım qırılıydı səs verən yerdə. Bunu mənə başa sal. Siz prezidentsiz. Bir ailədə nə qədər general olar? Bir ailədə nə qədər erməni olar? Bir ailədə nə qədər vəzifə sahibi olar? Və bir ailə Azərbaycanın nə qədər diz çöktürər? Bax, bu sualları eşitmək istəyirəm. Bəlkə də mənim çıxışım bir çoxlarının xoşuna gəlməyəcək. Mən xahişlə, nə mənada xahiş eləm? Dırnaq arası. Cavab ver görək. 9 ay bundan qabaq bəyəq videoda gördünüz. İdarə rəisinin mavini küllü miqdarda rüşvət üstə tutulur. Hələn biri tamam olmayıb. Siz bu günləri general-mayor rütbəsi verdiniz. Bəlkə xalq onları bilmir, tanımırsa, mən açıb üzə çatmağı xoşlayıram. Bu necə olur? Necə olur ki, Ramiz Mehdiyevin erməni arvadının şəriki bu boyda xalqa zülüm verdi. Rasim Mamedov, Pakliçki milyoner, şəxsən mənim maşınımın təkərlərini qaraldıb, maşın yan olub. Necə ola bilər? Bu boyda
O dəmir zavodu qardaşlar vardı. Adı yadımdan çıxır, cinayət işləri gedir. Zonla zavodu əlindən almışdı. 6-7 qardaş vardı. Qəşəng familiyalar var. Adlar yadımdan çıxmışdı. Həmin bu Rasim Mamedov xalqa zülüm verib. Xalqa ağladıb. Ağlatmalara görə ona cinayət işi qaldırmırlar. Ramiz Mehdiyevin dılğır mənim plaşımı giyinib həyat yoldaşının dalıca inüstə gedən. Həmin İlham, damıram, çasın Efredisin, maksud yalan deyirsə. Mənim maşınımı yoldaşım Mehdiyevin oxuyurdu, Ramiz Mehdiyevin qızı o vaxt səhv eləmirəmsə, onda məndən 16 var idi. Səhv eləmirəmsə, ay Allah, 90 neçənci il idi. Maşınımı götürüb gedirdi Mehdiyevin qızın dalıca. Bu günlər bu 12 milyondan danışır. Temboli 2 seçkidə deputat olub. Hansı pulla 12 milyon bu iş qaldırdı? Həmin o Rasim Mamedova tutdular. Bu necə olur? Bəlkə mən doğrudan da Mirfaşı deyən ki, mən gizəm. Siz cəmaat, əziz izləyicilər, siz Hüseyin TV izləyicilər, siz Azərbaycan xalqı bu verişə baxan, bəlkə mən gizəm. Bu nətər olur? Necə olur İlham Əliyev? Mən yenə sonda deyirəm. Siz Ramiz Mehdiyevdən qorxursuz. Mənim sözüm bu. Sağ olun, əzizləyicilər.